Mən qaçılmazlıq ilə bağlı orada bir belə deyək də bir ayrıcı xətt aparardım. Təsir məsələn bir də təsir cəhdi, təsir göstərmək cəhdi. Bilirsiniz necə? Mən bunu dəfələrlə dedim. Həmin o dediyim üst plus üst konfiqurasiyasında mən yenə deyirəm, fikrimi çatdıracağam, gətirəcəm. Üç əsas dövlətdir. Azərbaycandır. İndi bizdə məsələn bəzən deyirlər ki, bu konfiqurasiya budur ki, region dövlətləri, üç region dövlətləri və üç digər. Xeyr, amma mənim düşüncəmlə, mənim yanaşmam belə deyil. Üç region dövlət deyil. Orada birinci üçlük Azərbaycan, Türkiyə, Rusiyadır. Çünki bax bu konstruksiyanı bunlar təklif edib arxitektura, tərkəb suyu arxitekturasını. O birisi üç. Klamat artıq güc nöqteyi nəzərdən. Yox, ümumiyyətlə həmin o konfiqurasiyanın yaratılması məsələn. Bəli, sözsüz də regionda da üç dövlət var. Amma mən düşünürəm ki, mənim məntiqimlə, fəlsəfəmlə belədir ki, orada üç region dövlətləri və digər üç dövlət deyil. Azərbaycan birinci sürük, Azərbaycan, Türkiyə, Rusiyadır. Yəni bunlar bu arxitekturanın həmməllifi kimi. Və digər üç dövlət Ermənistandır, Gürcüstandır və İrandır. Amma məsələ nədir? Sözsüz ki, digər üçlüklər var, beşliklər də var, sahib müəllimdir də, hələ mən, hörmətli sahib müəllim, sizdən daha da irəli gedib deyərdim ki, nəinki ermənilər və onların havadarları sabah göstərəcəklər ki, bax, siz bunun müqaviləni bağlamışdınız, bununla, ay sahib müəllim, Ermənistanın havadarı kimi dünyanın böyük dövlətləri öz imzalarına hörmət qoymurlar, götürüb cırıb tulluyurlar. Bu ki, qlobal bir beynəlxalq müqaviləni, mənim indi kefim belə istəyir. İndi bu bizə, belə deyək də, bizə əl vermir, bizi qani etmir, hə, ona görə biz çıxırıb bu müqaviləni. Beynəlxalq, üstələn bu ümdünya ticarət təşkilatı elə deyil. Sonra elə yeri gələndiyində səhiyyə təşkilatı əslində beynəlxalq qurum deyil, o bir növ formal, yəni ki, rəsmi qurum deyil. İkinci bir tərəf, İranla nüvə, belə deyək, anlaşması, proqram məsələsi elə deyil. Yəni, bu dəqiqə böyük dövlətlər mənim kefim belə istəyir, əşib bugün imzalamışam, yaxşı eləmişim, indi imzalamıram. İmzalamı da götürüb çırıb tulluram, vaxtından qıba dayandır, o da qala. Axı, Ermənistana dil verən bunlardırlar. Mən niyə görə o üsbülüsüz formatını irəli gətirdim? Çünki həndəsədə bilirik ki, ən, belə deyək də, ən deformasiya uğramayan figur üsbücaldır. Yəni, məsələn, dairəni sıxıb aval eləmək olur, məsələn, kvadratı götürüb romb eləmək. Üsbücağı heç cür deformasiya ilə başqa figur almaq mümkündür. Deməli, mən niyə görə bunu deyirəm? Əgər bu 3 plus 3-ün birinci üçlüyündə Azərbaycan, Türkiyə və Rusiya mövqeyində sürüşkənlik və yaxud da ehtiyatda geri çəkilmə olmasa, onun qarşısını heç kim ala bilib orada müdaxilə eləyə bilməyəcəyir. Müdaxilə cəhdləri olacaq. Və müəyyən mənada ola bilsin, bəzi şeylərə də nail, amma bu fundamental təsiri göstərə bilməyəcəklər. Mən görə yenə ona görə üsbülüsüz formatını yedim. Bu baxımdan da Azərbaycanın qətiyyəti aydındır, Türkiyənin qətiyyəti aydındır. Çox təsirlər olsun ki, hələ ki Putin Rusiyanın prezidentidir, mən də buna çox əminəm. Amma Putinin dövründə belə hətta Rusiyada elə qüvvələr var ki, zaman-zaman hiss olunur, sızdırlar ki, heç onlar bu belə deyək də, konfigurasiyadan yeri gələndə geri çəkilib Ermənistanın xeyrinə və qərbi xeyrinə geri çəkilməyə hazırdırlar. Çox dəstlər olsun ki, bu var. Bu reallıqdır. Bax, söhbət bundan gedir. Mən onu əlbəttə ki, var. Üçüncü ölkələr var, onların birləşmələri də var. Və bir deyək ki, belə gəlin açıq danışaq da. Biz, yəni, neçə idi, bizdə, mən bunu həmişə deyirdim, indi də gəlib çıxır. Məsələ bundan yaxşı. Elə 88-ci, 80-ci illərin sonlarında bu regiona müdaxiləni həmin dövlətlər eləməmişdilər. Bizdə bir çoxlarında çox təəssüf olsun ki, yanlış düşüncə var ki, 80-ci illərin sonlarında Moskva bu problemi yaratmışdı. Xeyr, Moskva yaratmamışdı. Bu problem qərbin layihəsidir, seni dağıtmaq üçün. Moskvadakı maymaqların başına daş onda düşdü ki, güya dövlətə baş bilir, baş bilər, niyə eləyənlər, dövlətin başına daşıyor. Ya qərbin agenti idilər, ya o qədər maymaq idilər ki, elementar şeyləri başa düşmədilər. Baxın, problem buradadır. Elə bunlar yaratdılar da, bu problemləri, bu münaqişələri kimlər yaradıb burada? Həmin o üçüncü ölkələr, bax, ona görə mən yenə gəlirəm. Əsas məqam, bu regiondakı ölkələrdən və ümumiyyətlə bu regionda hər tərəflə əməkdaşlığın və davamlı sülhün belə bərqərar olmasından maraqlı olan ölkələrdən asıl region aktorlarından deyirəm. Kənardakı aktorlar, kənar aktorlar heç birinin marağında deyil. Baxın, dünyanın bütün bölgəsinə baxın. Cənubi Qafqaz bu baxımdan nə fərqlənir? İstəyir yaxın şərq olsun, istəyir gəz olur. Bütün zonalarda, dünyanın bütün zonalarda dünyanın güc mərkəzləri nə edirlər? Xaos yaradılır. İdarə olunan xaos mərkəzləri bu elə-belə deyil. Bu həqiqətən də var. Bu həqiqətən, bax, indi yenə deyirəm. Yenə qayıdıram Rusiya-Ukrayna mübarizəsinə. Yaxşı, kim qoydu Rusiyanı Ukraynanın üzə?
Elbette ki ben burada bir üstü de bir defa sual verdim ki sual ben Rusya demek hak ediyorum. Hayır ben demiyorum Rusya hak ediyor. Rusya beynəlxalq münasibətlər sistemini pozub, belə deyək də, beynəlxalq hüququ pozub. Amma deyirəm, mən sizə əks sual verirəm. Ora müdaxilə edin. Siz son 30-40 ildə beynəlxalq hüququ harda görürsünüz? Yaxşı getmir ki, İraqın, elə İraqın yaxın şərqin altını üstə çəkir. Bugün nələr baş verir orada? Yaxşı dedim, axı kim dedim axı bu beynəlxalq hüquqa deyirəm əməl eləyir ki, götürüm indi Rusiyanı da qınayasan ki, belə deyirəm, biz necədir? Prezident yaratmaq lazımdır. Beynəlxalq hüquq yalnız onlara lazım olanda. Ay, sonra prezident bu dəfə. Yox, prezident yaratmaq lazımdır. Siz bu prezidentini yaratmışsınızsa, mən demişə deyirəm. Mən demək istədiyim budur. Əgər sən kiminsə evini yandırmışsansa, zəhmət çək, sabah sən kimsə evini yandırmaq fikrinə düşsən deyəndə, sən onu da təəccüblənmə. Çünki prezidenti sən yaratmışsan. Nəyə götürək, gətirəm bu sözümü. Həmin bu bax, regionda istənilən bir bölgədə. Hələ Rusiya-Ukrayna. Yaxşı tutar ki, belə deyək. Ukraynanı sabah razı saldı, indi görürsün də qərbin də hansı oyunları gedir. Ukraynanı əməli baş təhvil verirlər. Razı saldılar, bax belə deyək. Laf elə Rusiyada o ələ keçirdiyi ilhaq etdiyi torpaqlarda da qaldı, indi baxın. Həmin o torpaqları, həmin o əraziləri abadlaşdırana qədər, o boyda o itkiləri, insan itkilərini, nə bilim, iqtisadi bərpa eləyənə qədər ya Rusiya, ya Ukrayna neçə illər lazım olacaq? 10 illiklər. Bu qərbin istədiyi budur da. Onlar hər yerdə belə eləyirlər. Gedib hər yeri altına üstün, bilsiz necədir? Qoy başları orada qarışsın. Qoy özlərinlə, bax belə deyək də, öz o şirələrində orada pisinlər, başları orada qarışsın. Bax, idarə olmaq xarus nəzəriyyəsinin bax, məntiqi budur. İkinci bir də, ona görə mən gətirirəm ki, yaxşı, Qarabağ problemi haradan çıxdı? 100 il bundan qabaq həmin o problemi kimlər yaratmışdı? Yaxşı, 100 il bundan qabaq Türkiyəyə qarşı, o vaxtda Türkiyə Respublikası yaradıldı təzə, Türkiyəyə qarşı, elə Azərbaycana qarşı Ermənistan silahlandıranlar kimlər olub birinci növbədə? Kimlər olub birinci növbədə? Fransa. Tarix var da, yəni bu axı bu məxfi sənədlər deyil, bunlar hamısı üzdə var da. Ermənistanı son Ararat Respublikası o vaxt dedilər. Son dəqiqə məqama qədər Türkiyənin tələblərinə, yəni haqlı tələblərinə razılaşıb imza belə deyək, müqavilə imzalara imkan verməyən qərbə olmaq. Yaxşı, o milyon yarım erməni soyqırımı söhbəti var, o üzr istəyirəm havadan gələn. Onun birinci ilk informasiyasını, məlumatı kim qoyub? 500 milyonlar qoyub. Amerika Birləşmiş Ştatlarından gələn misyonerlər. Yəni bu orada da bu tarix yenidir. Bunlar məxfi sənədlər deyil. Bunların hamısı qərbdən gəlir. Hələ sonra yenə də, o Rusiyada da üzr istəyirəm, bir kəsim var ki, bir böyük bir kəsim var, ictimai kəsim var ki, onlar da şuurlarına o qədər yeridiblər bu xristiyan həmrəliyi, o belə deyim kimi bir bəsit bir düşüncəni. Çünki mən onlarla çox belə deyim ünsiyyətli olmuşam, görürəm. Adam dəhşətə gəlir ki, bunlarda hələ o 300-500-də elə bir xristiyan həmrəliyi ermənilər başlarına daşı salıblar onların. Elə yenə var, bu var, çox təsir olsun ki, bu var orada. Aydındır.